Ötən gün saat 23:20 radələrində Nizami metro stansiyasında bir qadın özünü qatarın altına atmaq istəyib. Dərhal metropoliten işçiləri buna mani olub və qadın xilas edilib. Həmin görüntüləri sizlərə təqdim edirik. Bura Nizami metro stansiyasıdır. Gecə saat 12-nin yarısıdır və kimsə özünü qatarın altına atmaq istəyir. Hal-hazırda metro stansiya əməkdaşları həmin şəxsi ərazidən uzaqlaşdırmağa çalışırlar.